Cəmaləddin müəllim, hər vaxtınız xeyir, sizəmizə xoş gəlmişsiniz. Xoş gəldik. Biz sizinlə bugün çox maraqlı mövzuda söhbət aparacaq. Gəlin, əvvəlcə söhbətimizə elə meydançadan başlayaq. Bu meydança olimpiadanın standartlarına və qaydalarına nə qədər uyğundur? Çox sağ olun dəvətə görə. IOI olimpiadasında ortalama 350 şagird iştirak eləyir və əsas şərtlərdən biri bunların qapalı məkanda, təhlükəsiz şəraitdə yarışda iştirak eləməsidir. Bəzən bunu müxtəlif, belə deyək, hollara da bölürlər, fərqli məkanda ola bilər, amma daha yaxşı sayılır ki, bu bir məkanda olsun. Keçən ilki Yaponiyada, Tsukuba'da olan yarışda da bu bir məkanda keçirildi, bir stadionda, qapalı stadionda. Biz də eyni ənənəni davam elətdirib, bunu stadion formatında keçirməyi planlaşdırırıq, hansı ki, Milli Gimnastik Arenası olaraq seçilib. Haqqında danışdığımız meydança bütün standartlara cavab verirmi? Təbii ki, burada həm iştirakçıların sərbəst olaraq daxil olması, çıxması, səssizliyin, işığın səviyyəsinin, texniki personalın yerləşməsi və bu kimi tələblər hər biri bu halda ödənmiş olur. Bakıdakı olimpiyadada hansı texniki vasitələrdən istifadə olunacaq? Texniki vasitə dedikdə, bu işi iki hissəyə bölmək olar. Birincisi, işin görünən hissəsidir. İştirakçıların öz masalarından əyləşib, 2 gün, 5 saat ərzində 3 suala cavab vermələri üçün istifadə etdiklər texniki vasitələr. Bunun üçün biz keçən il olduğu kimi Acer laptoplarından istifadə etmişik. Intel i3 prosesorlu, 4 GB və 500 GB yaddaşlı. Bundan başqa isə səhnə arxasında texniki həlli reallaşdırmaq üçün serverlər, şəbəkə avadanlıqları, müəyyən proqram təminatları istifadə olunub ki, onlar işin, desək ki, daha böyük hissəsidir, yanılmarıq. Və burada da biz əvvəl istifadə olunan sistemlərə baxaraq, bir çox şeyləri oradan götürmüşük və eyni zamanda da öz tərəfimizdən həm avadanlıq, həm yeni avadanlıq, həm yeni proqram vasitələrini də daxil etmişik. Ümumiyyətlə, IOI olimpiadası bir neçə proses və prosedurlardan ibarətdir. Bizim gördüyümüz yarış prosesi ən sonuncularından biridir. Yarışdan bir gün əvvəl tərtib olunmuş suallar elmi komitə tərəfindən yarış liderlərinə təqdim olunur. Bu, tərcümə prosesi adlanır. Yəni, yarışdan bir gün əvvəl, təqribən axşam saat 7-8 radələrində komanda liderləri sabah oynanılacaq sualları, üzərində düşünüləcək sualları alırlar və hər bir komanda onu öz dilinə tərcümə etməyə başlayır. Və bütün tərcümə edilmiş suallar həm çap edilir, bu çap edilmiş suallar sabahsı gün, yarış zamanı hər bir iştirakçının stolun üstündə olur və həm də elektron versiyası sistemə yüklənilir. Bundan əlavə, iştirakçıların verdikləri sualları cavablama sistemi və prosesi var, hansı ki, yarış vaxtı baş verir. Onlar hər hansı bir aydın olmayan sualla bağlı, iş şəraiti ilə bağlı, müəyyən nöqsanlarla bağlı hər hansı bir sual qaldıra bilərlər. Və bu sual da ya texniki komitənin tərəfindən, ya da ki, elmi komitənin tərəfindən anında cavablandırılmalıdır. Bu proseslərin sayı onlarladır və bu proseslər elmi və texniki komitələr arasında bölüşdürülmüşdür. Olimpiyada günlərində təşkil edilmiş sistemin problemsiz və fasiləsiz çalışmasını neçə nəfər təmin edir? Burada birbaşa olaraq, bilavasitə cavabdeh olacaq komanda, mənim rəhbərlik etdiyim texniki komandadır, hansı ki, 70 nəfərə yaxın heyətdən ibarətdir. Burada həm texniki məsələlər, həm də qeyri-texniki təşkilatı məsələlər vardır. Əvvəldə qeyd etdiyim kimi, yarış hər günü 5 saatdan ibarət olur, fasiləsizdir və bu zaman ərzində çox vacibdir ki, heç bir kəsilmə olmasın. Bu texniki, işıq və yaxud da ki, hər hansı bir təşkilatı problem ola bilər, iştirakçılara yemək və suyun çatdırılması, onların çap etmə istəyinin vaxtında reallaşdırılması kimi istəklər ola bilər. Və bunun üçün
3-4 böyük komandaya ayrılmış belə deyək, texniki heyət var və onlar səhnə arxasında bu yarışı real zamanda çox sıx izləyirlər. Və əsas məqsəd də odur ki, bu 5 saat və ondan əvvəlki, ondan sonraki olan müddət ərzində heç bir kəsinti olmasın. Bəs reyting cədvəli necə tərtib olunacaq? Reyting cədvəli iştirakçılara verilmiş 6 sualın əsasında tərtib olunur. Hər bir sual üçün 0-dan 100-ə qədər bal verilir və toplam bal sonda iştirakçının tam yığdığı bal hesab olunur. Bu 2 gündə yığılmış bal əsasında iştirakçılar qızıl, gümüş və birinci mükafatlara layiq görülürlər. Bu məsuliyyətli işdə sizə uğur arzu edirəm. Həm də ITV-də komandasının dəvətini qəbul edib studiyamıza gəldiyinizə görə minnətdarım. Çox sağ olun. Çox sağ olun. Göstərdiyiniz marağa görə çox sağ olun.